Xankəndi şəhərində işğal dövründə inşa edilən qanunsuz tikililər sökülür. Belə qanunsuz tikililər arasında qondarma qurumun parlament adlanan binası və dırnaqarası Arsaxı azad etmiş döyüşçülər ittifaqının binası da var. Xankəndidə qanunsuz tikililərin sökülməsi Ermənistanda yersiz səs-küyə səbəb olub. Ermənilər bu binaların eləcə də digər qanunsuz tikililərin sökülməsinə siyasi don geyindirməyə çalışır. Güya erməni irsinin silinməsi kimi təqdim etməyə cəhd göstərirlər. Lakin bu iddiaların hamısı əsassızdır. Xankəndi şəhərinin baş planı hələ SSSR zamanında Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə təsdiqlənib, şəhərdə Azərbaycan SSSR tərəfindən geniş tikinti quruculuq işləri aparılıb. Ermənistanın Qarabağı işğal etməsindən sonra isə Xankəndidə lazımsız tikinti işləri həyata keçirilib, şəhərin baş planına uyğun olmayan tikililər inşa olunub. Qondarma rejimin qanunsuz inşa etdiyi parlament binasının qarşısındayıq. Bu binadakı söküntü işləri aparılır. Bundan sonra isə həmin binanın yerində Xankəndinin əsas sakinləri üçün yeni bina inşa olunacaq. İndi Xankəndində tarixi ədalətin bərpasını özündə etifa edən söküntü işləri aparılır. Qondarma qurumun parlament binasına və Ermənistan Respublikasının Könüllülər İttifaqının binasına gəldikdə, hər iki bina Azərbaycana qarşı işğal və soyqırma planlarının hazırlandığı və icra edildiyi məkan hesab olunur. Binanın tikintisi zamanı küllü miqdarda yeyintiyə yol verildiyinə dair mətbuatda faktlar dərc olunub. Məlumata görə, binanın tikintisinə 2006-cı ildə 586 min dolar ayrılıb. Lakin bu vəsait kifayət etməyib. Ona görə də 2007-ci ildə əlavə olaraq 985 min dolar ayrılıb. Bununla belə, binanın tikintisinin yekunlaşması üçün adları çəkilməyən sponsorlardan da əlavə vəsaitlər alınıb. Tikiliş mərtəbə olmaqla ümumi sahəsi 1886 kvadrat metrdir. Binaya yuxarıdan aşağı baxdıqda isə xaç işarəsini xatırladır. Xankəndi şəhərinin mərkəzi meydanda tikilmiş binanın açılışı 2013-cü il mayın 9-unda baş tutub. Açılışda Ermənistan prezidenti Serj Saksyan və qondarma rejimin rəhbəri Bako Sakyan iştirak edib. Binanın açılışı mayın 9-una Şuşa şəhərinin işğalının növbəti il dönümü gününə təyin olunub. Təyinatından da aydın olduğu kimi erməni faşizminin erməni işğalının simvoluna çevrilmiş bu qanunsuz tikililərin sökülməsində qeyri-adi nəsə axtarmaq ancaq axmaq adamların ağlına gələ bilər. Bununla yanaşı qeyd olunduğu kimi işğal dövründə Xankəndidə baş planından kənar qanunsuz tikililər inşa olunub. Qanunsuz tikililərin isə Azərbaycanın istənilən yerində qarşı salınır. Emin Babayev, Nuşabə Hidayət qızı, Space Xəbər, Xankəndi.